Ay usta yenə nə hazır ifsən ay usta bu yağışlı küləkli havada. Bravo 8 nəfəri qonağımız gəlir. Allah canlarını sağ eləsin. Deyir. Hər şey 8 soqdan. Görürsən. Bax. Boarding. Bunlar ancaq özün zakaz edirsən də yaxşı qardaşlar. Görürsən hamısı 8 soqdan. Söhbət edilir bunlar hamısı. Semiçkası, kuzunun kolekası. Siz əgər datlı kebab yemək istəyirsinizsə, harada olmağa özü seçin. Ət doğradır, duz istiyor. İndi eləsinə var, fərqli bir şeylər buradır ki, onları görkədmürük. Hər bir şey sizə pişirdiyicə görkədəcəm. Qonaqlarımızın hələ 2 nəfəri gəlməyib, sonra 2 nəfər üçün pişirəcəm. Canətlərimiz də hazırdır. Sokuz üstündə var. Görürsünüz. Söz çəkiliyor. Siz də gəlin, hərə bir soqdan nuş eləyin. Usta, bu nədir usta? Bu, buzovun karekasıdır. Bunun üstündə fərqli bir şeylər var. Bayaq çəkəndə də o görkədmir, amma görürsünüz üstündə. Bu turşu ilə olacaq. Bax, sizə hər şeyi görkədirik ki, ürəyi tutu olsun. Bir nəfər də asatrin balığı yiyir, bir nəfər də balıq eləyirik. İndi birazdan ət sulanacaq. Ətni karekalarımız da hazırdır. Gordinkamız pişir. Vampotda pişir özü üçün də hazır olanda görək edəcəm. Teliyyətlə gordinkamız da hazırdır. Xana kimi qızarıb. Qoy çəkək getsin.